Bu arada əlimdə bir sənət var Eldar bəyə məxsus. Gördüm Eldar bəy bunu. Deməli, qaynatanız sizə pul borçludur. Bu hansı qaynatanız? Birinci, ikinci? İkinci. Aa, indi bu çıxdı ortaya. Neçə gündür, üç gündür, dörd gündür arvadı nəzakətlə barışmaq istəyən Eldar bəy. Deməli, bu sənəddən xəbər var imiş əvvəldən. Sadəcə barışıq üçün gözləyirdin mi? Bir mikrofonu verin ona, ötürün belə. Otur, otur. Hə, gözləmə mövqeyində qalmışdın. Gözləyirdim dünənləri son seçişdən sonra. Evlatlarım da ona görə məndən imtina eləyir ki, vaxtı ilə uşaq ikən apardın, işlətdin qaynatanın fermasında, 3000-ə yaxın heyvanın otatdırdın, 2006-dan 2009-cu ilə kimi bütün, demək, 8 uşaq, 2 də, bir özüm, bir yoldaşımla, 10 nəvər. Bir qəpiyin yiyəsi olmamışam. İndi pulum yaxşıdır, özüm pis. Evlatlarım da ona görə baxmır ki, deyir, get qaynatan baxsın. Hə, deməli, sənə 9600 manat borcu var. Bəli, müstəntiqə vermişəm, müstəntiqdən gələn cavabdır. Məhkəməyə yönləndirdim. Tağıyev Məmməd Tağı Atşirin oğlunun sizə, yəni Eldar bəyə 9600 manat borcunun ödənilməsi barədə Salyan rayon polis şöbəsinə etdiyiniz müraciət əsasında tərəfimizdən araşdırma aparılıb. Araşdırma zamanı məlum olmuşdur ki, müraciətinizdə göstərdiyiniz xüsusatların araşdırması məhkəmə səlahiyyətindədir. Tamam, biz sizə vəkilərdə... Yəni, məhkəməyə yaxınlaşdım, vəkilərə yaxınlaşdım, 150 manat dövlət rüsumu istədilər məndən. Dedim, yoxumdur da, alın, verin. Göndərəm, bıçağız əsasında mən verərəm məhkəməyə. Siz burada günlərdir ki, mübarizə aparırsınız ki, həyat yoldaşımla barışım. 8 evladınızdan həmin xanıma görə dediniz ki, hər bir şey xanıma qurbanda. Yəni, mən 8 evladımla keçirəm. Bu nə siyasət idi ki, siz gözləyirdiniz ki, xanım barışıq elan eləsin, ondan sonra bunu yenə gizləyəsiniz. Və gördünüz ki, artıq xanım son sözünü dedi, qisas almaq naminə mi siz bu addım atdınız? Bəs niyə, nə idi sibadar eləyən, indiyənə kimi bunu demədiniz? Alim bəy həqiqətən də düzün dedi, neçə gündür yazıq elə düşürdün. Səbəb yəni mən... Niyə demirdi bundan əvvəl? O xanıma yalvarırdın. Az qalırdın ayaqlarına düşəsən. O sənə yox deyəndən bir-birimizi dinləyə xayiş verir, bitik qaydalar var. Bəs nə idi ki, yox deyəndən sonra... Özümü qutarım da, bir imkan verirsən sənə. Ha, buyur, de görürüm, iliştirəm səni. Elə bütün veriliş mənə həsr olunmalıdır. Buyurun da, buyurun, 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 iliştirəməz. Mən sualıma cavab verin. Mən 2022-ci ildən gözləyirəm bu xanımı. İndi bu qisas almaq naminədir mi? Bu kağızı birinci aparıcıya verilsin. Mən də dedim, madəm belədir, sən mənə atırsan, evlatlarım da boyandan atır sənə görə. Deməli, bu qisas almaqdır da. Sənə görə, mən qisas alacağım. 20 il o sənin 7 dənə yad qadından olan uşağına baxdı o qadın. Qisas almaq vurub öldürmək içindir. Elə-belə o qisas döyür mənim üçün. Niyə dinmədin, dinmədin, dinmədin? Dinmədim, dinmədim, mən öz hayəmi gözlədim, abırımı gözlədim, onlar gözlədim. Bən oldu. Sənə can baxardı, 20 il baxdı. Bəli, 20 il pis olmadım, indi pis oldu. Əgər bir adam alkohol iradə xanım, siz bilmirsiniz deyən dərinliyi. Tövbədən sonra mən pis oldum. Yox, yəni mənim dediyim sözü heç zaman təksib eləməmişəm. Tövbədən malicədən sonra mən pis oldum. Dediyimin də üstündə israrıyam. O qadın, o 7 uşaq onun öz evladı deyil. Ki 7 uşaq, qadınlar var ki, evladı yoxdur. O qadın atası tərəfdə baltalaya-baltalaya gedir, qardaşı tərəfdə baltalaya-baltalaya gedir. Burada oyun oynayır, bacısıdır, bacısının gəlinidir. Mənim ailəmi bu gətirir, mənim bu rəzətə qoyar. Niyə məhz xanım yox deyəndən sonra... Getdi, çəkilmiş Amil müəllim, gizlətdi orada. Onun yaşadığı evi kəmran hazırlasın Eldarın iki il öncə. Lala xanım, İlhama xanım, məndən heç 100 metr aralanmamışdı, zəngi gəldi mənə, nədir bu millətə? Eldarın, sığınacağı verən batısı oldu, batısının əri oldu. Mənim ailəmi dağıdan oldu. O xanım çox gözəl də xanım olub, 7 dənə yad qadından olan uşağa baxır. Gözəl xanım axıra kimi gözləyər. Nəyin əməlidir, əgər qadın dəyər görmürsə, nə ərindən, nə uşaqdan, nə baxmalıdır? Hələ yaxşıdır ki, gəlin belə şablon danışmayaq, da reallığı danışaq. Bir real da eləşib də. Nəyə görə ayrıldı? Səbəb yoxdur, Allahım səbəb. Yox, İlhamə xanım, əvvəl içki içirdi, 20 ildir. İl yarım bundan öncə müalicə elədim, sağaltmışam, indi də deyir, qəbul eləmirəm. Səbəbsiz olmaz yəqin. Səbəb yoxdur. Bezdirib deyir məni, döyürdü, oğlanları döyürdü deyir, 7 evlada baxdım. Mən bir il, bir il. Demək, onda əziyyət çəkib də, qadın ona görə gedib. Mən bir il kirayda qaldım, bina açıldım. Axı, o 7 uşağı həmin qadın dünyaya gətirməyib, başqasının uşaqlarına bu qadın baxıb. Baxıb, amma sonda görürsünüz, incidib. Axı, qadının da bir fənanı var. Bəli.
Qadın ne kadar bakmalıdır? Kadının günü hoş olsa, heç vaxt ayrılmaz. O kadının yerine kim olsa, bir de ekspertlerine biri, burada danışırıq. O ekspertlerin, kadın ekspertlerin biri de onu tabi getirmez. Hardan geldi çıxdı alim? Azərbaycan xanımı her zaman ailesine... Sən Allah. Azərbaycan xanımı həmişə ailəsinə, xanımı. Diqqətli olub və baxım, nə qədər əziyyət çəksə də həyat yoldaşını buraxmır. Bu gecələrsə döyünən xanımların heç biri 7 dənə yat kişinin uşağına baxmaz. 3 nöqtə. Nə deyirsiniz, siz dinləyirəm. Deyir, hardan gəldi çıxdı alim? Mən bir gün olmayacaqdım, məni dəvət elədilər, gəldim. Mikrofon, niyə belə danışırsınız ekspertlə? Xumar Qədimovanın bir mahnısı var, kəzə tutub. Yavaş-yavaş sevdim səni. Yavaş-yavaş səni deyəsən, sevməyə başlayacaq. Sən bəlkə məndən qorxuram mən. Neden korkursan? Sen beni mahkemeden vermeden korkuram. Mahkemeden çeyre kimi kazak maşrutlarını gözlemişim putkada ayak usta bu formada. Harada gözlemişim. Cimde bir kapı pul yok. Otur, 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 otur. Bizim çeyre çetini çekecek. Otur. İnşallah yaxşı olur. Ürəyi büzme. Yavaş yavaş. Orada Eldar'da da ürəyi gedir, özündən gedir. Oh. Az kalır, sus kalır. Seni o hədə mən çatdırıram. Bəlkə ölüm həddinə çatdırma maddəsinə məni məhkəməyə verirsən. Eşiyin nə olacaqdı? Mənimkilər verəcəkdi. O elədi sənin ürəyini. Səni mən elədi. Üstümə çox gəldi, bəli. Məhəbbət xanımla səni çox tanımışdım. Mən o anı çox gözləyirdim. Sən özün burada dedin ki, nəzakətə görə heçə qəbul eləmirəm. Siz nəzakətə görə aclıq aksiyası eləyirsiniz. Onun mənə nə adiyyatı? Mən obyektiv fikirlərimi söylüyorum. Yaxşı, Eldar bəy, of ki, bir sözlə qəbul edirsiniz ki, bununla bağlı məhkəməyə verək, nəzakətin atasına. Hökm. Yəni, olan qalan şansı da itirdiniz, ha? Amma düzdə nəzakət dedi ki, istəmirəm. Axı, oğlunun nəzakət borçlu deyil ona, nəzakətin atası deyil. O aparır da, mənə atasının yurduna. Sağdır da atası. Bəli, bəli. Şey ferması var, heyvanı var, imkanı var, hər cür var. Nəcə ferması olan bir ata qızını sənə vermişdi o vaxtı? Qaçırtmışdım, güya, özü qoşulub gəlmişdim. Xayiş elə, gedənin dalınca, bizdə Azərbaycan mentalitetində bir şey var. Gedənin dalına suyu qoşmaq, lazım olmayan sözləri demək. Yaxşı elə. Məsələ, ər arvaddan ayrılır, ortada uşaq var. Ana örgədir ki, atanı pisdə. Bu bizim mentalitetdədir. Xoşa gəlməyən anlardır. Ölüncə susmayacaq. Ana övladdan arxadan qisas alacaqsan. Yaxşı yoldaşınızın dalıca elə danışındı, doğru bir şey deyil. Yaxşı, indi yaxşı, deyirsən susmayacağım. Nələr eləmişdi sənə? İndi deyə yaxşı. Mikrofona. 8 uşaq da mənlə dönüş çıxdı. Həmən o da bana 9600 lirə elə, mən 9600... Pula görə oğlanların sənə... Bəli, deyir ki, qaynatan baxsın. Qızı baxsın. Uşaq vaxtı, körpə vaxtı işlətmişsiniz. Bizi qul kimi işlətmişsən. O pulları niyə sənə satmalıdır? Əgər alınacaqsan, uşaqlara satmalıdır. Uşaqlara verəcəm. Orada sən işə görməyəcəksən axı. Çağırdıracam qıraqda üzə çıxmasalar. Deyəcəm, hansına nə qədər çatır, verir. Onda sən işə qazanmayacaqsan, uşaqlar var. Niyə indirdir, 9000-i görüm uşaqlar düşündü? Məsə edin ki, 8-indən demdir, ay eləyirəm. Pul silindir, 9000 var. Siz, mən bir söz deyim, siz çox böyük səhv eləmişsiniz əvvəldən. Sizin 8 övladınız var idi. Siz gələk o övladları saxlayıb... Yox, övladları saxlamıyordum. Veriydim uşaq evinə, 7-sinə körpə-körpə. Görürsünüz, siz necə səhvə yol verirsiniz. Qoy görə, verərdim nə? Həm ata olmuşam olarsın, həm ana. Həm ata olmuşam, həm ana. Siz ata olmamışsınız, o uşaqları işlətmişsiniz. Bəli, onların əməyidir o indi tələb elədiyiniz pul. Həmin o 8 uşağın uşaqları incitmişsiniz. Ona görə bugün o uşaqlar sizi qəbul eləmək istəmir. Ona görədir, hamısı. Edir, 9000-ə görə övladlar başlayış edin olsa. Ay, Eldar bəy, niyə uşaq evinə verərdin gərək, deyirsən? Verərdim, indi yaxşat olardım. Uşaq evinə verilənlər yaxşat olur. Bəli, çox görürüm. Sağ mənim sənə sözüm yoxdur. Bu yaşa kimi çox görürüm. Sözüm yoxdur. Elə danışmayın, evlatlarınız haqqında elə danışmayın. Bilirsiniz necə? Siz əvvəldən səhv eləmişsiniz, o uşaqları öcəyə ana aparıb atasının... Ya, atanı şey üzərindən uşaq aparır, deyək ki, mən aparam uşaq evinə verirəm. Səhvi ondan başlamış. İcədimir dediyiniz xanım, sizin uşaqlarınızın əməyini siz var eləyib də. Belə bax, sonra qoyub sizə gedib. Məsələn, o da səhv edib, sizə səhv etmişsiniz. 2001-ci ildən bəri özləri böyüyüb hamısı. Eldar bəy, bir dənə sualım var sizə və mən sual verməyəcəm. Necə oldu ki... Neçə uşaqlarınızı iki həftədir də? İki həftədir deyilsə, mən uşaqdan imtina edirəm. İndi bu 9000 gələn kimi sən uşaqlarımın taleyini düşünməyə başladın. Maraq buydu, bu. Taleyim yox. Mikrofona. Mikrofon xərçi. O indi məndən qisas alır. Kim qisas alır? Hamısı.
Qardaş, orada sən istəməmişsən, o 8 dənə zalim uşaq istəyib, o pul onurdu. O pulun sənə adiyyatı yoxdur. Niyə yoxdur, hamısı qoşular bir dəqiqə deyək. Biriləmək sən istəməmişsən. Sənin evlatların işləyib o firmada. Özüm orada işləmişəm, nədər işləməmişəm? Yəni bunun hamısı sənə şamildir. Tək özümə deyirəm mən. Mən əvvəl başlarında nə dedim? Dedim, uşaqlar ona görə məndən imtina edirlər, mənə baxmırlar, deyirlər, get qaynatan baxsın. Vaxtında bizi günün altında qul kimi işlətmişsən. Ay, çox sağ ol, qul kimi işlətmişsiniz. Bu mirantdır, görürsünüz, fırlandı gəldi, indi övladlar sizi qəbul eləmir. Əvvəl günündən dedim. Axı, o övladları bu qədər əzmək lazım deyildi. Gərək siz ona, həqiqətən onlara həm ana, həm ata olardınız. Olmamışsınız. Mənə indi nə eləyirlər yerindir. Bəli, özü yıxılan ağlamaz. Yəni nəzarətə görə onlara zülm elədiniz də bir növ. Ay, bəli, mikrofona etiraf. Görürsünüz, çox doğru elədiniz. Əhsən, görürsünüz, qəbul elədiniz onda. Səhvinizi qəbul elədiniz. Kaş onu eləməzdiniz. Günələr kimi deyirdi, belə şey olmayıb, amma bugün deyir ki, nəzarətə görə mən övladlarıma çox zülm elədim. Artıq 7 gündə mənim boğazımda zov əmələ gəldi sənə görə. Bunu vaxtında etiraf eləyəydin də. Neyləsin, deyirdi, bəlkə bir yeri olar. Bəli, bəli, buyurun. Bunu deyə bilərdin də. 7 gün qabaq deyə bilərdin, biz də bir planlar, alternativ yollar axtarardıq. Eldardan şok etiraf. Uşağı quş kimi, qul kimi işlədəndə. Eldardan şok etiraf. Nəyə görə? Bir qadına görə? İstəmirdim. Hə? İstəmirdim. Yox, qadın əsası idi, yoxsa sənin 8 övladın. İstəmirdim. Sən o qadından tapa bilərdin. İstəmirdim, mən onu alçaqdım. Amma 8 övladından tapa bilməzdi, qardaşım. Qadınlığı da onu alçaqdım. Ana nəfəsini, ana qayğısını, əsr ananı qayğısını görməyiblər. Ögey ananın əlində olublar və sən onu qul kimi işlətmirsən. Mən istəmirdim onu alçaldan, o mən ücə... Kimi alçaltmağa? Məsə övladların... Mən bugün səni kəşf elədim, etirafına görə. O 8 övladımı alçaldım. Kəşf elədim, bəli, 7 övladıma deyir, nəzakət zülüm elədi. Bax, bugün bunu dedi. Ögey ana ananın yerini vermir, yəni bu dəqiqləşdir. 7 övladıma deyir mənzir ay bay. Qardaş, bəlkə mənim dediyimdə haqqı yoxdur, dün alim haqsız danışırsın. Siz deyirsən. Bəs mənim harayım da buydu ki, bu verilişə gələndən Eldar müəllimlə mənim qırğınım yox. Mən açıb demirdim də hər sözü. Ona görə... Niyə demirdim? Yəni bir arvada görə 7 övladına imtina edir. Arvada çaba bilərsən, övlad çaba bilməzsən. Bu yaşımda mən... O uşaqlar əsr ana qayğısı görməyib, qardaşım. Allah mənə yedirənlərə ömür versin, Allah başımdan töksün. Sən öz doğma balalarımı bir qadına dəyişirsən. Yenə deyirəm, o qadından tapa bilərdin. Amma qul kimi işlətdiyin övladlar tapa bilməzdin sən. Hansı üzdən idi bir növçaklara baxırsan? Bu günləri mövcə bıçaq sınırdı. Amma doğrudan da. Onu vaxtında deməliydin. Bıçaq bura dirəyəndə yox. Bəlkə mənim də qərarlarım sənə qarşı başqa cür olardı. Sənə görə mən tamaşasını ibləti qazanıram. Niyə? Çünki mən haqqam və dediyinə də gəldim. Necə vaxtı rayondan mənə zənglər gəlir, bir qoşula bilmirik Amil Məlmədə. İndi qoşuluruq, amma Eldar, deməli oğlun qoşulmuş da, bir oğlun da qoşulmuş da, Elmar idi da. Bəli, bəli. Elmar deyəndə ki, mən, atam, analığım mənə zülm edib, analığım mənə əziyyət verib, inanmırdıq. Oturun, orada idi şimdi. Və bugün Eldar bəy, 8 övlad sahibi, İkinci dəfə ailə quran deyir, bəli, arvadım öcəkli nümayiş elətdirdi, hə, belə deyək də. Və nə yalvarırdı onda? Övladlarıma zülüm elədi. Maraq nə idi birləşməkdə? İstəmirdim alçatmağa. Birləşməkdə maraq nə idi? İstəmirdim alçalaq. Yox, birləşsəydin, bu 9000 problemini qaldırasaydın, daha mənim sənə sözüm yox. O, övladlarımın qul kimi istətdiyin pulu haqqıydısa, sən niyə susursan indi? Deyirsən, yox, barışsam, yox. Deməli, uşaqlarımın istismar pulunu yenə bir qadına əyəqlə verəcəkdir. Yox, barışsam da o haqqımı tələb eləyəcəm, verəcəm. Niyə onu demirdin? Onu deyəcəm. Artıq sənə yox qərarı verilənə üzr istəyəm, Rusçası ifadə işlətdim. Artıq sən xanımdan rəd cavabı alandan sonra sanki qisas almağa başlayırsan. Alçaltı da, bəli. Mən istəmirəm. Yəni, alçaltı deyəndə sən o boy 7 övladı vırdın yerə. Bir həftədə burada nəzakət qayıt, nəzakət, dünən nəzakət deyəndən sonra ki, qayıtmıram, doktor. Belə deyəndən sonra bugün gətirib həmsənətlə, düz deyirdi mənim övladlarım, ifrə qoşanlar. Nəzakət onlara zülüm edib. İnsanın, Amir, bir istiması, bir sifəti olmalıdır. Haqqı deməlisən. Düzü deyəndə, düz yolla gedib nəyəsə alternativ yollar tapa bilərik. Sən gəh nala vurursan, gəh mıxar. Sonra deyirsən ki, belə. Yoxdur burada, başqa. Aha, buyurun. Təbiidir ki, 7 uşağın üstünə gələn qadın o uşaqları ana kimi saxlaya bilməyəcək.
təbii ona zülüm eləyəcək, çətinlik çəkəcək. İndi öz ağlı olmalıydı, belə də günə düşməyirdi. Siz deyirsiniz ki, mən o xanımı alçaltmaq istəmirdim. Təcili. Amma 7 övladı siz alçaltdınız. 7 övladın anası necə? Anası bəs, 7 övladın anası. Rəhmətə gedib. Amma 7 övladı olan ata gərə evlənməyirdi. Niyə? Qətiyyən. Bəs kim baxsın o körpələrə? Kim baxacaq? Necə baxacaq? Kim baxmalıydı? Bəs o cür əziyyət çəkib. Kim baxmalıydı? Eldar bəy bu vəziyyətdə itişi düşülüydü vaxtı ilə. Ən balacası 9 anı. Anası, bacısı, ailəsi, ailəniz, uşağın ailəsi. Bir mikrofonunuzu ağır doktora verək zəhmət olmasa. Doktor, 7 övladı var, körpə yaşında xanımını itirir. Evlənməməliydi mi? Niyə də yox? Ben elə böyütməyə daha xanım olacaq. Sadəcə seçimimi yani ki o söhbət getmir ki evlənməliydi. Amma seçimini düzələməliydi. Əvvəlcədən şərtləri qoymalı idi ki 7 evladım var. Buna baxacaqsan. Elənki bax gəlir 10 dənə evladın ki novaqda da görmüş, həyatda da görmüş. Elə baxı var ki doğma anadan da yaxşı baxı var. Hər şey asılıdır qadının özündən və kişinin özündən. Dəyərli bu özdür, həkim. Bu deməliyik özünü belənci təqdim edib, özünü belə görsədib, o da belə. Hələ o qadın böyükdür ki, alkoqol alıcəsinlə ömür sürür, o anasının uşaqları böyüdür. Bir-bir, danışacaq, bir mühüm zəngim var Eldarla bağlı, bu etirafdan sonra gəldi bu zəng. Bir daha deyirəm, bir həftədən sonra etiraf elədi ki, mən yalan demişəm, nəzakət həqiqətən mənim övladlarıma zülüm edib və buna gözləyirdim, bəlkə barışıq ola, buna etiraf eləməyim.